Ermənistan noyabrda Qarabağ müharibəsi zamanı Rusiya istehsalı olan ballistik İskender raketini Bakını vurmaq üçün istifadə edib. Lakin raket Bakı üzərində Azərbaycan ordusu tərəfindən məhv edilib. Videoya başlamamışdan öncə xəbəri daha çox insana çatdırmaq üçün videonu bəyənməyinizi xahiş edirik. Bu sensasiyon materialı yüksək rütbəli məmuru istinadla Britaniya nəşri yayımlayıb. İrəvan İskender ballistik raketi ilə ateşkəsdən bir neçə gün əvvəl Bakını vurmaq istəyib. Amma Azərbaycan Silahlı Qüvvələri tərəfindən istismar olunan hava hücumundan müdafiə sistemi, daha dəqiq desək İsrailin Barak 8 sistemi onu havada məhv edə bilib. Hatırladaq ki, ötən noyabrın 9-undan 10-undan keçən gecə təxminən bir radələrində Bakıda dəhşətli partlayış səsləri eşidilmişdi. Sonradan məlum oldu ki, Xırdalan ərazisində nəsə baş verib. Bu barədə rəsmi açıqlama olmasa da Xırdalanın yaşayış az olan ərazisində nəsə düşdüyü barədə sosial şəbəkələrdə məlumat yayıldı. Hətta fotolar da paylaşılmışdı. Çox güman ki, fotolarda əks olunanlar raketin hissəcikləri olub. Onu da bildirək ki, həmin gecə ermənilər tərəfindən Bakıya İskender raketinin atıldığını əks etdirən görüntülərdə yayılmışdı. Ancaq Müdafiə Nazirliyi Bakıya atılan raket barədə heç bir rəsmi məlumat vermədi. İlham Əliyev də İskender raketindən istifadə edilmədiyini bildirdi.